Azərbaycanda demokratik əsaslar və insan hüquqları ilə bağlı 2 qətnama qəbul edib. Rəsmi Bakıdakı qətnamələrlə bağlı bir qanunedicidir mi? Qanunedici deyəndə, yəni ənənəvi bir mövqe idi, yəni fərqli bir mövqe biz gözləmirdik hakimiyyətdən. Hər zaman olduğu kimi ASTV-də, hər zaman olduğu kimi ITV-də, sosial şəbəkələrdə hakimiyyəti dəstəkləyən, onun mövqeyini ifadə edən saytlar öz materiallarını yaydı. Yəni, gördüyümüz buydu. Yəni, media vasitəsilə Azərbaycan cəmiyyətinə hakimiyyətin güclü olduğunu, hakimiyyətin xarici siyasətinin Azərbaycan xalqının iradəsinə söykəndiyini və xaricdə hansısa bir qüvvələrin, ölkələrin, hansılar ki, erməni lobbisinin təsiri altındadır, onların Azərbaycana qarşı çalışmaları, o cümlədən də Avropa Şurasında eyni qüvvələrin Azərbaycan hakimiyyətinə, Azərbaycana qarşı işlər yürütdükləri haqqında məlumatlar verdilər. Bunu artıq 25 ildən çoxdur ki, deyirlər. Bir dəyişiklik yoxdur və mən düşünürəm ki, Azərbaycan cəmiyyəti həqiqətən də yorulub bu işlərdən və Azərbaycan cəmiyyəti real işlər istəyir. İstəyir ki, hakimiyyət xarici siyasətini elə qursun ki, bu xarici siyasətini dəstəkçiləri daha çox olsun. Yəni, Azərbaycana dəstək verən ölkələrin sayı çox olsun, Azərbaycana dəstək verən fərqli-fərqli beynəlxalq təşkilatların sayı çox olsun, Azərbaycanın dostları çox olsun ümumiyyətlə dünyada, dünya ictimaiyyətində. Amma hakimiyyət bizə nə deyir? Hakimiyyət deyir ki, heç kəs bizi istəmir, heç kəs bizi sevmir, hər yerdə bizim düşmənlərimizdir və əgər həqiqətən elədirsə, deməli, Azərbaycan xarici siyasətində ciddi problemlər var. Bəlkə bunu etiraf etsin Azərbaycan hakimiyyəti ilk növbədə. Sizcə rəsmi Bakı beynəlxalq tənqidləri liberallaşdırmaq üçün hansı addımlar atmalıdır? İlk növbədə başda real hərəkatın sədri İlqar Məmmədov olmaqla bütün siyasi məhbuslar azadlığa buraxılmalıdır. İlk növbədə bunu etmək lazımdır. Ondan sonra təbii ki, Azərbaycanda azad və ədalətli seçkilər keçirmək lazımdır və ilk növbədə elə parlament seçkilərindən məsələn başlamaq olar və yaxud da yeri gəlmiş ki, gələn il prezident seçkiləri ilidir və həmin o seçkilərdə də digər namizədlərə, yəni alternativlərə və müxalif yönümlü namizədlərə eyni şərtlər altında seçki kampaniyasını yürütmək imkanlarını tanıtmaq olar. Yəni, ilk növbədə bundan başlasalar, bəncə arxası da müsbət olar. Yer gəlmişcə, İlqar Məmmədova bağlı bir qərar verəcək gözlənilirdi. Ehtimalınızə də gözləntiniz bu barədə? Bizim gözləntimiz bugün ondan ibarətdir ki, Avropa Şurasının Nazirlər Komitəsi daha əvvəl verdiyi qərarın üstündə duracaq və bugün eyni ilə o qərar verəcək, daha əvvəl dediyi kimi və Azərbaycanın Avropa Şurasına çıxarılması ilə bağlı sorğu Avropa İnsan Hakları Məhkəməsinə göndəriləcək. Bizim gözləntimiz budur. Təbii ki, biz də Azərbaycanın Avropa Şurasına çıxarılmasını və yaxud özünün çıxmasını istəmirik. Çünki bunun həqiqətən də ölkəmiz adına çox ciddi fəsadların olacağını bilirik. Həm hakimiyyətin işləri bundan sonra da daha pis gedəcək. Yəni, onu da hakimiyyət çox gözəl anlamalıdır və mən fikirləşirəm ki, onu bilirlər. Və ona görə belə cəmfəşanlıq var bu mövzu ətrafında. Amma Azərbaycan hakimiyyəti indi məsələn bir tərəfidir. Amma bizi daha çox düşündürən təbii ki, Azərbaycanda demokratiya, Azərbaycanda insan haqlarının durumudur. Təbii ki, Azərbaycanın xarici siyasəti məsələsidir. Onun xarici siyasət strategiyasıdır. Onun siyasət kursudur. Xarici siyasət kursudur. Təbii ki, Qarabağ məsələsidir. Ərazi bütövlüyü məsələsidir və təbii ki, əgər Azərbaycan Avropa Şurasında olmasa, bunun Azərbaycan xarici siyasətinə, Qarabağ və digər məsələlərə ciddi şəkildə təsir olacaq. Və təəssüflər olsun ki, bu təsir mənfi təsir olacaq. Yəni, biz bunu istəmirik. Amma bir daha qeyd etmək istəyirəm ki, vəziyyət bu yerə gəlibdir, artıq başqa çıxış yolu yoxdur və Azərbaycan hakimiyyəti kimi avtoritar rejimləri durdurmağın həqiqətən də başqa üsulu yoxdur. Yəni, o Azərbaycan hakimiyyəti anlamalıdır ki, üzərinə götürdüyü beynəlxalq öhdəlikləri həyata keçirməlidir və ilk növbədə də Avropa İnsan Hakları Məhkəməsinin qərarlarını icra etməlidir. Və bu nöqtə nəzərdən də düşünürəm ki, Avropa
Şurasının Nazirlər Komitəsi qərar vermədən əvvəl elə ilk növbədə İlqar Məmmədovu həbsdən buraxacaqlar. Onun ardınca digər siyasi məhbusları azadlığa buraxacaqlar. Amma bu, bugün baş verməsə və o qərar verilsə, hər halda bizim ehtimalımız odur ki, yaxın bir zamanda İlqar bəyi azadlığa buraxacaqlar. Ehtimalımız budur.